Bakının 3 rayonunda atmosfer daha çirklidir. Xətai, Nizami və Səbaildə havanın keyfiyyəti normadan artıq zərərlidir. Bunu isə aidiyyatlı qurumlar paytaxtda nəqliyyat vasitələrinin çoxluğu və hərəkətin intensivliyi ilə əlaqələndirirlər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin apardığı monitoringin nəticələrinə görə, burada həm də Bakıda fəaliyyət göstərən İAŞ obyektlərindən atmosferə atılan tullantıların payı var. Bəzi hallarda biz müşahidə edirik ki, bir çox ictimai yaşayış obyektlərimizdə, şadlıq evlərində, restoranlarda, təmizləyici qurğulara vaxtı-vaxtında nəzarət olunmaması, texniki servis xidmətinin həyata keçirilməməsi həmin sahibkarlıq subyektləri tərəfindən atmosferin çirklənməsinə gətirib fəaliyyəti, atmosferin çirklənməsinə gətirib çıxarır ki, bunların da dediyim kimi, bax, belə müəssisələrin, eyni zamanda bax, digər zavod fabriklərində müəyyən qədər rolu var atmosfer havasının çirklənməsində. Bir Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən bax, bu cür hallar aşkar olunduqda qanuna müvafiq şəkildə tədbirlər görünür. Bakı, Sumqayıt, Gəncə kimi iri sənaye şəhərlərindən fərqli olaraq Respublikamızın bəzi rayonlarında sənayeləşmə yeni-yeni başlayır. Bu da öz növbəsində iri şəhərlər kimi həmin ərazilərdə havanın keyfiyyəti baxımından müxtəlif suallar meydana gətirir. Buna görə də yerlərdə havanın vəziyyəti vaxtaşırı səyyar mobil laboratoriyalar vasitəsilə yoxlanılır. Güclü bir çirklənmə olmadığı üçün biz deyə bilmərik ki, məsələn, şimal bölgəsi daha çirklidir, cənub bölgəsi daha təmizdir və yaxud da Aran bölgəsində olan məsələlər olduğu üçün oranın havası. Gəlin edirəm, burada sırf oksigen balansına görə biz fərqləndirə bilərik ki, daha oksigenlə zəngin bölgələrimiz var ki, orada daha hava belə deyə münasibdir insanların həm sağlamlığı üçün, ətraf mühit üçün. Amma sənayeləşmənin bir o qədər təsirini görmürük bölgələrimizdə. Burada deyək ki, sayıcə baxsaq kifayət qədər qeyd etdiyim kimi, həm ictimai yaşayış obyektləri var ki, gün ərzində atmosferə nə qədər tullantı atır, eyni zamanda zavod müəssisələrimiz var ki, olan fəaliyyəti nəticəsində. Burada da, belə deyək, fərdi şəkildə də həmin o müəssisələrin, ictimai yaşayış obyektlərinin Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən mütəmadi monitoringi aparılır. Qeyd edək ki, atmosferin daha çox çirkləndiyi ərazilərdə dəm qazı, azot 4 oksid, dispers tozları üstünlük təşkil edir. Bunlar da əsasən nəqliyyat, sənaye tullantıları və meteoroloji şəraitdən asılı olaraq yaranır. Vəziyyətin nisbətən yaxşılaşdırılması üçün Azərbaycan inkişaf etmiş Avropa ölkələri kimi neft məhsulları ilə işləyən nəqliyyat vasitələrindən tədricən imtina etməyə başlayıb. Buna görə də elektromobillərin idxalına maraq artıb. Havanın çirklənməsi, tənəffüs yolları və ağciyər xəstəlikləri, eləcə də digər xroniki xəstəliklərin daşıyıcısı olan insanlarda tez-tez diskomfort yaradır. Belə hallarda, xüsusilə uşaqlar arasında ağciyərin böyüməsi kimi neqativ hallar müşahidə olunur. Aynur Qara, Kəmran Namazov, APA TV.